İraqın Kərbəla şəhərində uçqun baş verib. Gündə Maz xəbər verir ki, şəhərdəki Qəddarat İmam Əli türbəsinin damı çöküb. Hadisə zamanı ibadət ocağında xeyli sayıdə ziyarətçi olub. İlkin məlumata görə uçqun nəticəsində 4 nəfər ölüb, 6 nəfər yaralanıb. Əraziyə xilasetmə briqadaları və təcili tibbi yardım qrupları cəlb olunub. Uçqun altında qalanların olduğu bildirilir. Xilas edilənlər arasında 3 uşaq var. Ölü sayının artması istisna edilmir.